Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Gəncə şəhərində bir qrup şəhid ailələri və müharibə əhalilərinə mənzillər təqdim olunub. Tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Gəncə şəhər İcra Hakimiyyətinin ictimai birliklər nümayəndələri iştirak ediblər. Gəncə şəhərində bir qrup şəhid ailəsinə və müharibə əhalilərinə mənzillər təqdim olunub. Mənzillə təmin olunan şəhid ailələri sırasında milli qəhrəman Pərviz Səmədovun da ailəsi var. Onun həyat yoldaşı Mətanət Şahvələdovaya 3 otaqlı mənzil təqdim olunub. Tədbirdə vurğulanıb ki, dövlət başçısının sosial sahəyə xüsusi qayğısı həssas qrupların rifahının yaxşılaşdırılması masada xidmət edən mühüm proqramların ildən ilə genişlənməsinə səbəb olub. 2012-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müharibəliləri və şəhid ailələrinin nəzərdə tutulduğundan 3 dəfə çox olmaqla 626 mənzil təqdim edilibsə, 2019-cu ildə 934 mənzil verilməsi nəzərdə tutulub ki, onlardan artıq böyük hissəsi verilib. Ümumən indiyədək Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibəlilərinə 7178 mənzil və fərdi ev təqdim edilib.